rayon sakinləri ilə görüşdü, onlarla söhbət etdi. Biz məktubu ona vermişik, cənab. Mən gəlmişəm. Bəli, sizdən görüşürəm. Çox sağ ol. Dərdimiz var, səyimiz var, sağ olun. Məktubdan baxılacaq. Allah razı olsun. Cənab, sözüm var. Aksu'da baş vermiş zəlzələlərlə əlaqədar müvafiq göstərişlər verilib. Bugün artıq dağılmış evlərin yenidən tikintisi prosesinə start verildi. Qısa müddət ərzində bütün dağılmış evlər yenidən tikiləcək. O evlər ki, qəzalıdır, onlar əsaslı şəkildə təmir olunacaq. Mən bugün gəlmişəm ki, işlərə özüm nəzarət edeyim, müvafiq göstərişlər verim və sizinlə görüşüm. Burada mənə verilən məktubların hər birinə baxılacaq. Narahat olmayın. Allah can sağ ol. Mənim işim sizə xidmət etməkdir. Sağ ol. Mən öz vəzifəmi bunda görürəm. Sağ ol. Və prezident kimi həmişə çalışmışam ki, Azərbaycan xalqına layiqətlə xidmət edir. Sağ ol. Vətəndaşları narahat edən problemlərin həlli üçün bütün lazımi addımlar atılacaq. Zəlzələdə uçan bütün evlər yenidən tikiləcək. Xəbər olaram sənə. Narahat olma. Eşşək gəlməyir. Eşitdim, abla gəldi bura. Quranı al, o bir Allah haqqı. Mən gəldim ki, hələ bu problemləri həll edeyim. Narahat olma.